Pambıq kimi yumuşaq, hazırlanması 5 dəqiqə alan məşhur zebra keksini sizinlə bölüşmək istəyirəm. Qaba 4 ədəd yumurta, 1 stəkan şəkər tozunu ağarana qədər çırpırıq. Üzərinə 1 stəkan ilıq süd, 1 stəkan bitki yağı əlavə edib qarışdırırıq. Unu hissə-hissə əlavə edirəm. 2 stəkan unu hissə-hissə əlavə edib üzərinə 1 paket qabartma tozu, 1 paket vanil əlavə edib topak qalmayacaq şəkildə qarışdırıram. Daha sonra hazır olan məhluldan 2 hissəyə bölürəm. Bir hissəsini kakao əlavə edəcəm. 2 xörək qaşığı kakao əlavə edib 2 xörək qaşığı su ilə əlavə edib qarışdırıram. Eyni kütlə alınanda artıq qabın dibini yağlayıram, sonra isə unlayıram. Siz qabı bərk yağla yağlayın, o zaman daha yaxşı olacaq. Üzərinə biraz ağ xəmirdən, daha sonra isə biraz kakaolu xəmirdən gəzdirirəm. Bu formada edirəm, xəmirim qurtarana qədər. Əgər bu cür videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala like atıb abunə olmağı unutmayın. İçərisindəki artıq qabarcıqlar çıxsın deyə qabı 4-5 dəfə yerə döyürəm. Daha sonra 180 dərəcəli sobada altı üstü pişənə qədər bişirirəm. Bu da bizim keksimizin son halı. Həqiqətən çox ləzzətli olur. Mənim keks qabım yaxşı çıxartmır. Keksi çıxartmaq üçün mütləq soymasını gözləyin. Mən isti-isti çıxartdım. Biraz alt hissəsi dağıldı, amma çox gözəl dadlıdır. Yumuşaqdır. Görürsüz formasını. Həqiqətən süngər kimi yumuşaq, çox dadlı keksimiz hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndiyseniz yaxınlarınızla paylaşın. Videoya like atmağı unutmayın. Dadlı və ləzzətli reseptlər üçün izləmədə qalın. Hələlik.